burada başlıca mövzu olmaz. Karikatura elə obrazı əymək deyil. Birinci növbədə ora fikir yükləməkdir. Karikatura rəssamlığın danışan dilidir. Karikatura İtalyan sözü olub, mənası şişirtmək deməkdir. Burada şişirtmək dedikdə hərfi mənada başa düşmək gərək deyil. Şişirtmək yəni məna vermək, mənalandırmaq anlamındadır. Bu baxımdan da müasir incəsənətdə karikatura xüsusi yer tutur. Müasir incəsənətin inkişafında karikaturanın ayrıca yeri var və onu karikaturasız təsəvvür etmək mümkün deyil. Karikatura düşüncə sənətidir. Düşüncə sənəti, fikirləşmək. Ancaq nəyi fikirləşmək? O şey ki, insanlara yeni məna verir, o şeydə ki, yeni bir anlam tapırsan, rəssam onu çəkməyə çalışır. Yoxsa insanlara xitab edən bir fikir yoxdursa, düşüncə yoxdursa, orada cəfəngiyyat ortaya çıxır. Rəssamlıq siz izləyirsiniz və görürsünüz ki, anlaşılmaz şeylə çoxdur. Və o anlaşılmaz əsəri çox zaman olur ki, müəllif yalnız özü deyir ki, yəni bu deməkdir, izah eləməyə çalışır. Yəni bu o deməkdir ki, yəni həmin o rəssamın fikri yalnız özünə aiddir. Onu başqaları başa düşmür. Karikatura buna qarşıdır. Karikatura deyir ki, bu hamının başa düşə biləcəyi bir dil olmalıdır. Bax, karikatura bu işə xidmət eləyir. Və fikri o qədər sadə, o qədər necə deyirlər, aydın və duru şəkildə çatdırmağa çalışır ki, heç bir tamaşaçı, xüsusi hazırlığı olmayan tamaşaçı da əsəri başa düşsün. Dərin düşüncədən yaranır. Dərin düşünmək və sadə çəkmək. Bu, ümumiyyətlə, ədəbiyyatda da belədir. Bu, başqa sənət sahələrində də belədir. Yəni, ağla gələn ilk şeyi çəkmək olmaz. Hər hansı bir mövzuda rəssam çəkmək istəyirsə, o zaman onun ağlına, tutaq ki, təsəvvürdə bir neçə ideya canlanır. Bunlardan hansını seçmək lazımdır? Bəzən məndə olur ki, mən günlərlə, bəzən də aylarla başımda dolanan mövzular var. Mən onları tapa bilmirəm. Yəni, o öz həllini tapmıyor. Bəzən də olur, o mövzu birdən-birə gəlir. Artıq o beyində, idrakda xüsusi şəkildə o tamamlanıb və üzə çıxır. Proses özü elə də çətin deyil, yəni karikaturanı çəkmək proses çətin deyil, ancaq onu düşünmək və araya ərsiyə gətirmək çox çətindir. Əsas düşünmək. Və burada da başlıca mövzu olmaz. Çünki bugünkü mövzu, tutaq ki, 50 il əvvəlki mövzular deyil. Bugün bilirsiniz ki, dünya çox dinamikdir, mövzular çoxdur, həddən artıq. Dünya karikaturasında sözü olan xalqlardan biri də bizik. Çünki 1906-cı ildə bizim Molla Nəsrəddin adlı deməli, satirik karikatura jurnalımız çap olunmağa başladı 25 il müddətində. Həm də ondan sonra 15-ə qədər də başqa satirik karikatura jurnalları çıxdı. Yəni, bizim bir xalq kimi sözümüz var. Ancaq Molla Nəsrəddinin dönəmindəki karikatura bugün keçmir. Molla Nəsrəddindəki karikaturalara biz baxsaq, orada daha çox illüstrasiyadır. Orada obrazlara baxsaq, obrazlar realdır. Yəni, adamın sifəti elə realda necədirsə elə çəkiblər. Yəni, onlar daha çox illüstrasiyanı xatırladır. Məzmununda düzdür, sözlərində gülməli bir şey var, yaxud düşünməli şeylər var. Ancaq obrazda real obrazlardır. Bugünkü karikatura elə deyil. Və müasir karikaturanın, belə demək mümkündürsə, inkişafında deməli, müəyyən xidmətləri olmuş rəssamlardan biridir Pablo Picasso. Onun da bilirsiniz ki, əsərləri var, karikaturalar çəkib, obrazları var. O əsərləri indi kim görübsə xatırlayır. İnsanın tutaq ki, gözləri domba, ağız əyri, nə bilim, burun əyri, göz qaş hamısı ümumiyyətlə deformasiya olunub. Yəni, onun da məqsədi nə idi? O formalist rəssam idi. O formanı dəyişmək istəyirdi. Forma dəyişir. Ancaq nə baş verir burada?
həmin o dəyişən formaya məzmun yüklənməyəndə, məna yüklənməyəndə, onu mənalandırmaq, mənalandırmayanda nə baş verir, eybə cərik. İnsanlar istəyir ki, yaradıcı adamlar biraz yaradıcı yanaşsınlar. Yəni realist olmasın, obraz realist olmasın. Ancaq hər əyri çəkiləni biz nə sənət əsəri saya bilirik, nə də karikatura saya bilirik. Karikatura elə oturduğun yerdə nəyisə obrazı əymək deyil. Birinci növbədə ora fikir yükləməkdir. Fikir yüklənəndə o əsər həqiqətən də danışır, fikir bildirir, məna bildirir. Orada fikir olmayanda o tamamilə tamaşaçı üçün bir fikir qıtlığı yaranır. İndiki çağdaş karikatura müasir incəsənətin, deyərdim ki, bel sütunudur, canıdır. Kim bunu bacarırsa, o müasir incəsənətdə söz deyə bilir.